Əliniz varmı? Mən əmək müamiləsi var. Niyə bağlamamısınız? İşə problemlərin sadan var, mən ondan narazıyam. Mən getmişəm sosial yardım düzəltməyə. Mənə deyir ki, sən müqavilə. Fakt mən işləyirəm. Yox, Omega taksi şirkətinə sizin taksi fəaliyyət göstərmək üçün müqaviləniz var idi. Bax, o sizə niyə bağlamamışsınız? Biri də müqavilə, tələblərin biri də müqavilə. Nə deyirdilər? Bağlanma, deyirlər bizə elə bir səlahiyyət yoxdur. Faizi tutur, qazanır. Qanunlu şirkətdir. 50 faiz. Qeyri qanunsuz. Bir-bir daha şəhər. Qeyri qanunsuz, qeyri qanunsuz. Tutduqları əlavə yeni gəlir. Bir-bir. Özü də mənim qardaşım. Mən özüm ikinci qrup Qarabağ əliyəm. Möhtərəm İlham Əliyev cənabları himayəsində yaşayan bir vətəndaşım. Zayıf ədalar bəxtiyar oldu. Aprel döyüşlərində canımı qoymuş bir insanam. Mən demək olar ki, möhtərəm İlham Əliyev cənabları himayəsi altında yaşayan bir vətəndaş, aprel döyüşlərində canımı qoymuş bir insan. Mən Lələtəpə deyilən adlı vəsiqədə, mən, sən necə? Bu insanlar bizə, bu insanlar bizə qiymət vermirlər, bizi tapdalayırlar. Möhtərəm İlham Əliyev cənabları bizə gözəl bir şərait yaradıb. Yaşamağımıza görə, sülməramlı yaşamağına görə. Axı, bunlar bizə elə bir təzik göstərirlər ki, biz duraq harcısa bir portret yaradaq, harcısa səsküy yaradaq. Səsküyə imkan verməli deyilik. Bizə möhtərəm prezident o sərəncam vermib ki, bir səsküy yaradaq. Qeyri-qanunsuz şirkətdir bu. Olmaz belə. İşləyirlərsə, bacarlısa, biz bunlarla işləyək. Sənət vasitəsinə, müqavilə vasitəsinə. Sən olmaz belə, olmaz belə. Xahiş edirəm, buna bir dənə köməkliyi göstərəsin bizə. Zakir Fərəcov yoldaşları da bilsin, xəbərdar olsun. Zakir Fərəcov yoldaşları bizim Sumqayşanın çox gözəl, belə necə deyim, gözəlliyinə gözəl şərait yaradab bizi üçün. Bəs Zakir müəllimə müraciət etmişsiniz mi bu problemlə bağlı? Yəni, Zakir müəllimin köməkçisi Sahin müəllimə məlumat vermişir. Sahin müəllim də Allah köməyi olsun. Sahin müəllim də bizə çox gözəl dəstək olur. Zakir müəllim də elə bir insandır, elə şəxsiyyətdir ki, gözəl bir şəxsiyyətdir, insandır, ağsaqqaldır. O qarşısında baş əyirəm. Zakir müəllimin bundan xəbəri olsa, valla Zakir müəllim bizə bir köməkli eləyər. Yenə də köməkli eləyən insan, dəstək olan insandır. Xahiş edirəm sizdən yuxarı məmurlarla ki, bizə dəstək olasınız. Bəs biz aldığınız məlumata qədər və bizim əməkdaşlarımız artıq bilirsə və Sumqayıtdə olub, siz etirazlar eləmişsiniz, hər hansı bir nəticəsi olub mu? Yəni, sizə etiraz verilmək. Qiymətlər dahi də o mətbuatla aşağı olaraq qiymətlər son həddə aşağı olur. Çox əziyyət çəkirik biz aslında. Çox əziyyət çəkirik. Kilət şəxsən minir maşına mənzillə düşən olsa deyir, gözdə gəlirəm. Qarır klienti axtara-axtara, zəngirirəm ofisə, nə bilim, sürp plazıya ki, bizi müştəri düşdü getdi, pulumuzu vermədi. Deyir, sizə biz məcbur eləmişik müştəri dalı zəngirəm. Belə ofis, belə şirkət olmur. Xahiş edirəm, bizə köməkli göstərəsiniz. Bizə vətəndaşıq, Azərbaycan vətəndaşıq, sizə çox artıq dönə-dönə xahiş edirəm. Bu belə ofis olmur. Heç yenə bunların vergisi yox, veyni yox. Bizi nə bir sənət vasitəsində işləmirlər. Mən şəxsən, şəxsi maşınımı, şəxsi salafan olu yetdimi. Bir ay, 10 gün bundan əl, Bakı Sumqayıt, Sumqayıt, Meyblin qabağında. 5 maddı sifariş götürmüşdüm Ceyran Vatan qəsəbəsinə. Mən apardım onu xırt xəşin elədim. Mənə bir dənə kömək, masifə göstərmədi bunlar. Halbuki bunlarla mən sənətlə, o vasitəni işləsəydim, mənə nəsə bir vəsait ayırardılar. Nəsə bir köməkli göstərir. O da olmadı. Dedi, biz sizə demişdik, bizim klientimiz aparasız. Xoşunuz gəlmiş işləməyin. Bəs indi burada əyləşənlər hazırda həmin şirkətin operatorlardır və heç bir qərar vermək məsuliyyətində deyirlər. Şirkətin rəhbərliyi ilə görüşməyə cəhd etmişsinizmi və ya imkan yaratmıyorlar? İmkan yaratmıyorlar. Şirkətin deyir, prezidenti, şirkətin müdürlüyü. Kimdir şirkətin prezidenti? Urqan müəllim deyir, kimdir? Yəni, tanımırsınız şirkətin. Xeyr, tanımırım. Deyir, oturub deyir Rusiyada. İmkanım var, gedir Rusiyada görüşəm. Bəs Azərbaycandakı nümayəndəsi kimdir? Azərbaycandan nümayəndəyə ələ vermirlər mənim. Bəs keçən səhər çəkilişdən sonra heç kim sizlə görüşmür? Xeyr, xeyr. Heç bir şəxs, heç bir vətəndaş bizlə görüşmür. Əksinə qiymətləri aşağı yendirir. Daha da aşağı. Bəli, bəli. Siz çıxış yolu nədə görürsünüz? Çıxış yolu olacaq, xahiş edirəm. Bu Omega ilə 66-88 deyilən bir şirkət bağlansın bizim üçün. Tələbimiz yoxdur. Bəli, tələbimiz yoxdur. Tələbimiz yoxdur. Bağlansın. İstəmirik belə bir şirkət bizim qayda. Bu sümqayda bizim 22 maddə qalır. Mən arazıyam, mən Azərbaycan vətəndaşıyam. Halbuki işğal altında olan o torpağımızın vəsaitin, onu orada tapdalayan şəxslərin ofisidir bu ofis. Bunu biləsiniz. Bunu biləsiniz ki, bu şirkət erməni şirkətidir. Bunu mən deyirəm. Erməni şirkəti olmasa bizə zülüm eləməz Azərbaycanda. Konkret şirkət yeri Yerevan'da da fəaliyyət göstərir.
Beynəlxalq şirkəti, beynəlxalq təşkilat. Hə, Yerevanda da fəaliyyət göstərir bu şirkət. Bəs Sumqayıtda sizin əməkdaşlıq etmək istədiyiniz başqa şirkət yoxdurmu? Var, sadəcə imkan verir. Nə deyirlər, necə? Birincisi, hər bir dövlətdə tarif şurası var. Bəli, bəli. Misal üçün, mən hansısa bir 5 dənə, misal üçün, Lombardı götürək. Mən bu da 2% ilə açsam, hər yerdə 4.5-dır. Məni sırazu gəlib hop-stop eləyərlər ki, tarif şurası var. Sən qanundan kənar çıxmısan. Bu nə deməkdir? Günü-gündən qiymətləri sağlar aşağı. Faizdə çox olur. Faizdə çox olur. Tarif şurası var. Bunlar qanunsuz fəaliyyət göstərirlər. Məni işə götürüb. Niyə mənlə fərqlənmə tələb eləmir? Məndən 12 manat pul tutulubdur bu şirkətə qoşulmağa. Tək məndən yox. 7 manat, 10 manat, 8 manat sürücülərdən pul tutulubdur. Qanunsuz. Bütün işçiləri azad eləyiblər. Zəng eləmişəm, rəhbərindən calaşdıram. Calaşdırırlar mənə rəhbərlər, rəhbərlik qaydır verir. Gedin deyir, kimdir sizdən o pulu alıbdır, onları deyir, məhkəməyə verin, alın. A, sənin şirkətində bu pulu alınıbdır, sən məsuliyyət daşımalısın. Basabada baxarsın ki, 20% təzəm bir qalın qiymət. Şey, gediş məsələyər ki, 1 manatlıq yoldursa, 20% tutulmasa, indi olacaq 60%. 20 dəfə belə qalxar, 20 də bir qalxacaq. 60% tutularımı ciblərinə. Mən 2 həftədir, 1 manat evə pul aparım. 2 həftədir. Şərtə dekabrda mən evə pul apardım. Dekabrda məndə 82 maşındır. Mən bir maşın dekabrda mənim bu işləyə bilmişim. 6 dekabrda qabaq işləyirdim. Mən 25-30 manatda evə gedirdim. İndi heç bir yetim qalmadı. Allah var götürmə avtobusdan güzən şahidi. Normal. Bir nömrə qiymətli. Ofis təzə yaranandı. Ofis təzə yaranandı. Gəlmişdə. Onda 3 manat, minimal gedişatı 3 manat idi. Mənim dəxlisi yox idi, o pulu sərnişin verdi, ya nə bilim, taksi şirkəti verdi. Axır mənim pulum qalaqlanır üst-üstə, gedib pulumu çıxardıb alırdım. İndi yendirib də 1 manat 10 qəpiyə, sərnişin versin 50 qəpiyə, 60 qəpiyə. Bunlar da verəcək 30 qəpiyə, həmin 30 qəpiyədə elə hər deyib, elə fırırlar ki, kontrol puludur, oradır, buradır. Təzdənən həmin 60 qəpiyədən də pul çıxırlar. Elə bir yaqır atırlar. Ay baş verdim. 60 qəpiyə mən nəqliyyatı verim. Maşın təkəri keçərdi. Məşrubatın başından 5 metrdir. Maşın təkəri 300 manat. Təkərin 4 dənə komplekti. 2 tarzı təkər 300 manatdır. Mən nə edə bilərəm ona? Təhsil alə təkəri 60 manat. Onun aylıq yağıdır. Hər ay 60 manat. Cumhuriyyətdən çıxışından. Yəni orada o pulu istəyirlər. Mən də qaldım üz qara qaldım. 2 ay istəyirəm. Yox. Gəl bu günə vurub maşın qabağını məhv edirlər. Nə edəyəm? O adam böyüklərdən kimisə varsa onu calasın, ya nömrəsin, ya ofisin yerini desin, gedirlər. Burada o şey başqa yolu qalmıyor. Dünənə kimi bəlkə bir 10 dəqiqə toplanmışıq, keçən evvel çəkilişlər olubdu. Amma hər toplanandan sonra sadəcə elə bir ki, acıqa, sabahsı gün daha da qiymət düşürlər. Bizim məqsədimiz də bundan sonra dünənə kimi toplanda deyirdik ki, minimum gediş haqqını qaldırsın. İndi bağlasın. Minimum gediş haqqı lazım deyil. Sumqayıtdan çıxsın, lazım deyil bizə. Sumqayıtın özünün öz şirkətləri olurdu. Biz onunla işləyirdik. 10.50, Sumqayıtda 10.50. Süper şirkət idi. Minimum gediş haqqı dünənə kimi 3 manat 80 qəpik idi. Bu günləri gəlib girib Azərbaycana. Məsəl üçün, bazarı ələ almaq istəyirsə, rəqabətli şirkətlə başqa cür rəqabət edir. Bu boyda 2500-ə yaxın sürücünün yığıb, onların üstündə rəqabət aparıb, 70 qəpiyə, 60 qəpiyə sifariş vermək o rəqabət deyil. Rəqabəti sağlam aparmaq lazımdır. Belə yox. İş keyfiyyəti. Məsəl üçün, deyirlər ki, sistemdə sifariş olur, heç kimi aparmasın. 2500 sürücünü mən yığa bilmərəm. Amma 3 dənə Zümrəqqəl şirkətin müdürü bir-biri ilə görüşməyi özlərinə qəbahət bilir. Adamı yandıran olur. Onu öyrə lazım deyilir, minimum gediş haqqlarını da istəmirəm. Valla, Sumqayıtdan elə mənim üçün çıxsalar, mənim üçün onunla yaxşıdır. Sumqayıtın öz şirkətləyəcəm. Sumqayıtda 500 min əhali var. Bak, konkret qeydiyyatlar keçən. Bunun gəlməsi var, qaçqını var, rayondan gələni var. 500 min əhalidən rahat 5 min dənə adam. Qardaşlar düz deyir, dünənə kimi bu erməni pərəstlər gəlməmişdilər, yox idilər, nə Bakıda, nə Sumqayında. Biz normal işləyirdik. 5-10 manat qazanırdıq, kreddə olan var, benzin 90 qəpik, zapsas baha. Mən belə siyasi dini çıxış eləmirəm. Sadəcə olaraq dərdimiz budur. 50-ci nəfərdir bu boyda sürücü yığılır. Baxın, bu hər birinin bunların arxasında 3 dənə, 5 dənə köklüfət ailə durur. Başa düşürsünüz, burada yəni heç bir siyasi dini çıxış yoxdur. Burada söhbət odur ki, maksim qiyməti qaldırsın da. 1 manat 20 qəpik, 1 manat 30 qəpik taksi olar. Mən axşama kimi neçədənə belə sifariş aparmalıyam ki, evimə 15 manatdan gedim. Hə, bax, xahiş edəm də sonra cavab verin. Bunlar da ya qiyməti qaldırsınlar, ya da Sumqayıtlar rədd olsunlar da. Bir də xahiş edəm rəhbərlikdə, şəhər rəhbərliyi.
bu aidiyyatsız orqanlar araşdırsınlar ki, qardaş, bunların arxasında duran kimdir? Bunların arxasında duran kimdir ki, qardaş, mən deyirəm ki, ermənidir. Tək elə olmasın, mən niyə? Çünki belə eləyirlər ki, ara qarşısında, qardaş, ara qarşısında. Və salam, budur bizim problemimiz, başqa yoxdur. Qiymət olmasa bu başda başa işin görəndə. Burada nə iş var? Mən saraydan basıbla gəlmişəm. 20 km. Mənə lazımdır 20 km 4-5 manat ilmini bir dənə müştəri gətirdim bura 5 manata. Oradan mən 1 km 2 km qurun tavı 3 manat 20 köpük. Onun da getdiyi faizdə də böləndə 32 qəpik belə 3.20. 20 də belə, 20 də bir belə. Dedi 50 keçdimi? Təzədən bir 20 də qaldırdıq. Reklam atmışı 20 faizdə qalxır. Mənim xeyrim var, sizin xeyriniz yox. Özə dilinlə deyişi bizidir, sizdir. 20 qəpik də belə qaldı. İndi siz də mobilaxası tərdən efirə, yedə bir şəhəmə var, 20 də belə qaldı. Siz də işləmə. Elə şey olar, bu şirkəti uzmaqla 5 dənə şirkət işləyə bilmir. Məcburən qiyməti sağlaşar. Hamısı sağlaşır, gəlin söhbət edir. Bu dəqiqə bütün şirkətlər bizi sağlar. Niyə? Gəlin bura görünür. O da gedir, orada deyir ki, qardaş, bir dənə maksimum uzmaqla biz işləyə bilmirik. Zəng edir mənə ki, falan yerdən falan yerə 3 manat. Nətar olan maksimum 50 qəpik yaparsa mən 3 manat oxuyursan. Bu da məcbur ki, yaxşı 70 qəpik verərsən. Elə şey olmalıdır. Ya normal qiymət qoysun, qaldırmasın. Faizlərini ləğv eləsin, normal həmişəki 10% işləyəyim də. Yox, 10% işləyəyim. Bir tərəfə yəsən. Bağlasın. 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 Ya konsentr bağla, başıma dönsən. Nəsə deyən yoxdur ki sənə. Konsentr bağla, pravo gələcədə həmin müdiriyyət kimdirsə, birbaşa gəl. Müdiriyyət olmasa belə, Bakıda başı o istə, birbaşa sən... Bu işin başında dayananlar var da, düzdür. O birbaşa gələcək bura. Konsentr bağlaması dəqiq gələcək, o yanı dayanı yoxdur. Çıx qırılmamış profesyonlar burada yaratırlar. Konsentr birbaşa şeydir, süt plazada. Hayır Üslam, mənim qardaşım, bizim səninə... Qardaşım, uşaq variyyatı səninə, vətəndaşımız, səninə bizim işimiz yoxdur. Sən də sadəcə bizi kimi bir təbii bir işçisən, mənim qardaşım. Mən bir etmək istəmirəm, çox şey, belə necə deyim, açam ağardam. Necə olur bu boyda şoförlərin içində bir dənəsi barmağın qatlasın ki, bu gün 50 manatı klient götürüb. Mən ancaq oğlan tanıram ki, bu 66 yaşda 8-də danlı boy işləyən oğlandır. Necə olur mənim qardaşım? Yaxşı tutalım, mənim haradasa gəlirim var. Burada oğlan var ki, qardaş, ailəsin, uşağın, bancı, xeyri, şəhri bu yolla qoyur yolla. Cəfak da qardaş, belə olmaz. Bir dənə zakas verək, manat 50 qəpiyə var. Bir dənə zakas verək, görək, bana burada taksi sohbirlər, telefonunu düşəcək bu. Yox, gəl, ara gedir. Verəkdən faktı göstərir. Ya bu satılır, ya normal olursa. Ya sənə konfors sifariş demişəm, konfors. Sifariş konfors satılır. Sifariş konkret pasaport. Elə sifariş var, sənə bu sifariş. Sənə verəmiz. Mən gələyəm, sən qoşasın. Sənə gələyəm, Sən də birbaşa görürsən, qatırı mən görürsən. Birbaşa oradan ötürürsən mənə sifarişi. Ən yaxşı sifarişi müəyyən adamlar apar, sözün yerdə qalanlar da ki, deyə bax. Mənim qardaşım, gör nə deyirəm, mən bu günləri saat 12-15 iradələrində. Bu Sumqayıt şəhərində 66-68 işləyən olanlardan biri mənəm, Zahim Ədalay. Bunların şirkətində işləyən oğlan, mən telefonumu atmışam, müştərini götürmüşəm. Müştərinin mən 2 dəqiqə gözlətməyə qoymuşam ki, 2 dəqiqə çatıram da. 2 dəqiqə çatmadığım ünvanı mənim xəttimi blok edirlər. Gəlmişəm ki, məni niyə blok edirsən? Deyirsən, müştəri niyə gedişməyə verirsən? 11 manat. 1 manat 10 qəpiklik yola 3 dənə sifarişə. Axtı da mən, 1 dəqiqə blokdur mən deyirsən. Nə olur? 5 nəfər maşına minib 90. Bizə satan 90 gəlmiş. Müştərilər keçirib aparır. Buradan aeroporta 17 manat 16 maddəsi 50 qəpik 60 qəpik qiymət yazmış aeroporta. Buradan aeroporta 48 km yoldur. Keçinə də klient aparmışam, Ramanaya. Oğlum apardım, yox bura deyə tras yolun qırağı. Gəlmişəm akordun binalarına, hər yerə fırlanıb gəlmişəm. Girmişəm Zabratda çayın yanından başladı. Buyurun, bax, 4 para. 7 nəfər adamı 90 qəpik aparır bu adam. Buyurun, bax, bax. 7 nəfər adamı yığır bu adam maşına 90 qəpik aparır. Hə. 12-13 qəpik. Zakir Fərəcov yoldaşlar, bu 7 nömrə sümbəti nə üçün alıb qoyur? Ağır nöz sürən oğlanda plan verir, ailəsi uşağın boğazından kəsir, aparır qızılın lambarda qoyur, 7 nömrəyə plan verir. Hansı oğlan, hansı birimiz o 7 nömrəni alıb, bu
avtobusun qayda sürə bilər, ya xəttə buraxa bilər. Deməli ki, möhtərəm prezident İlham Əliyev cənabları bunu köməli elib bizim Sumqayıta. İlham Əliyevə müraciət eləmisinizmi? Xeyr. Niyə eləməmişsiniz uzun müddətə? Yox, bu uzun müddət ərzində. Bu uzun müddət ərzində niyə İlham Əliyevə müraciət eləməmişsiniz ölkə başçısına? Yox, müraciət ünvanlamışsınız mı? Xeyr. Yalnız 50 dəfə yığılmışıq. Biz 50 dəfə. Hər yığılmada da 50 nəfər vardı. 50 dənə ailə burada təmsil olunur. Hər yığılmada minimum. Hələ olub 200 nəfər yığılmışıq. Sadəcə olaraq fövqəladə hallara, polisə, post patrula yolu bağlamamaq üçün çəkilmiş şey qardaş, bizim başqa problemimiz yoxdur. Xidmətlə bağlı problemimiz var. İnsanlara da problem olmasın. Sonra kim nəsə də əlinə bayraq eləməsin ki, burada kimsə mitinq eləyir, burada Sumqayıtda vəziyyət pisdir. Hər şey də yaxşıdır qardaş. Bunlar gəlməyənə qədər adiyyatı orqanlar xahiş edilən məşğul olsun. İndi tələbiniz nədir konkret olaraq? Çıxıb getməyiniz istəyir. Çıxıb getməyiniz istəyir. 2 manat deyilsə mən istəyirəm. Qanı Azərbaycan qanı olanlar, müsəlmanlar, özümüz, bax xeyir də özümüzə qalsın. Öz şirkətlərimiz işləsin. Bəs sizin tələbinizdən razılaşmadıqları təqdirdə nə etmək fikrindəsiniz? Heç nə, yox, biz qanun çərçivəsində elə bunu eləyə bilərik. Nə başqa mən niyə edəm? Mən hansısa bir cinayət tərkibli əməl eləyən mənəm, nə bilim kimisə yaxasına yapışan mənəm, söyə bilmərəm. Budur qanunu, biz də gəlmişik bunu eləyə. Xahiş edirik, sizə xahiş edirik, bizə mükəmməli göstərəsiniz. Şəxsən Omega ilə 66-88 maksim yerlə şirkət bu sümqədə çıxsın. Rədd olsun, uzaqlaşsın ümumiyyətlə Sumqayıt. Getsin, harda işləyir işləsin. Biz də vətəndaşıq, biz də hüquqlarımız səhv təhqalansın. Bizim hüquqlarımızı bu şirkətlər təhqalir. Hamının anası bağışçısı bu. Kimlərinizə imkanı yoxdur, maşını yoxdur. Bizlərə müraciət edir, biz gedib olan anaların, bacıların evlərindən götürüb şəxsi ünvanlarını aparırıq. Bunlar elə bir şikayət yaradırlar ki, biz heç ona apara da bilirik. İmkanı belə bir yerə gətirəcək. Bu həddə gətirib çatdırmışdır. Təxminən nə qədər sürücü də yəni etiraz edir? Say hesabı bilin. O demək olmaz. Siz taksi şoförləri idi. Bu necə şirkət bizə bilinmir. Başqa işdə də işləyənlər gəlir, yazılır. Nə hər bir şey yazılır. Bir də araşdırsanız biləcəksiniz. Özə işə götürür, maşına baxmır. İşə götürür, maşına baxmır. Bəlkə bu sürücünün narkotik asıllığı var. Biz işləyirəm, bəlkə bu manyaqdır. Bu mənşəyi bilinmir, cinsi bilinmir. Maşına baxmır. Mən özümü Mercedes sürürəm. Dedim, abi baxmışam maşına, o vaxtı yazılanda, bunlar deyil idi, mənə verilir yol maşını, deyirəm, sən baxdan maşına, bəlkə içmə yazılmışam ki, axşam bir dənə qadın xeylanı sifariş eləsin, bunu sumkasına aparım. Hə? Baxmırlar, nə maşına baxır, nə sürücüyə baxır, soruşmalıdır ki, get Vərəm əleyhinə dispanserdən sağlamlıq haqqında arayış gətir, get polisdə qeyri-məşğulluq haqqında arayış gətir, get dəlxanadan arayış gətir, heç nə istəmir, nə də ki, dövlətə pul ödəyir. Hani bunların aparatı, qeydiyyatı, bloknotları? Soruşmuşsunuz ki, gün ərzində neçə dənə maşın qeydiyyatı eləmişsiniz? Soruşmuşsunuz, hani bu pullar? Dünyanın o başına gəlir, burada opsası var. Taksidən normalisə olmayanlar da 90-lı. Kimi də dinlidir, boşu. Maksim taksi şirkəti yox, Mox taksi şirkəti olmalı. Bütün Rusiyada dırıb tökürlər bunları. Qovurlar, məhkəməyə verirlər, Allah onunla olsun. Gidiyutu, Bakıya bütün Moskvanın şəhərlərində hamısı çıxardırlar. Bu Aksin Omega hamısı çıxardırlar. Qiymətlər o dərəcədir ki, 7 nömrə bizdə şikayət edirlər, Allah onun olsun. 30 nömrə şey, qonşu var 7 nömrə. Deyək ki, siz gələnin bir işimiz yox. Bizdə planı qaldırırlar. 50 qəpiyə bizə yazır, 50 qəpiyə taksi gəlir. Qapıdan qapıya. 4 dəfə bir, 1 manat 20 qəpiyə pul edir. Taksi gəlir. Bizim gizlənin gördüyü sağır. 50 qəpiyə taksi olur, mən bilək sağır. Neyə? O bizi xidmətləri baxır sağır. Yox, bir avuçudur. Yaşı qiyməti qaldırmasın, bura çıxdırlar şəhər. Neçə gün deyək? 3 dəfə, 4 dəfə. Xeyri oturlar, deyək ki, biz çıxdırlar bura qiymətləri sağır. Biz çıxdırlar qiymətləri sağır. Xeyri oturlar. Qiymətləri qaldırmasın, bura çıxdırlar. Bura çıxdırlar. 60 dənə xidmət var, qol olsa 58 dənə. Bizə ehtiyacımız var. Yaxşı olsa da Rusiyadan çıxartmaz, qovmazlar bunlar. 17,5 qiymət qoyulur. İndi aeroporta 14,5-15. 14,5. Qardaş, minimum sifariş qol ödəliyi. 700 dənə çap olmasın da. Giriş də içindədir. Faiz içindədir.
məsələ. Omega 3 bir mağdur, 7 olası olacak.